Peygamber sallallahu aleyhi ve aleyhi ve sellem buyurur rivayette peygamberin özünden, günlerin bir günü, tarihte yazırlar peygamberin ömrünün ahır anlarıydı, ahır çağlarıydı. Cenab-ı Cebrail aleyhisselam peygamberle vidalaşmaya gelmişti. Peygamber buyurur, ben Cenab-ı Cebrail'den soruştum ki, ya Cebrail, bu 23 il ərzində yer aləminə gəlişinin səbəbkarı mən idim. Mənim vasitəmlə ilahi qanunları cəmiyyətə çatdır. Sən Allahdan hökmü alıb mənə verirdin, mənə ötürürdün və mən də o söz olaraq cəmiyyətə çatdırırdım, yetirirdim. Mən bu günləri dünyamı dəyişib gedirəm. Mənə də görüm, məndən də sonra yer aləminə gələsdən. Ömrüm tamamlanır, əcəlim tamamlanır, canımı Allah'a təhvil verirəm. Mənə de görüm, məndən sonra da mı yer aləminə gələsən? Qala naam ya Resulallah. Dedi, bəli ya Resulallah. Anzul iləl arzi min ba'dik əşrə marrat. Dedi, ya Resulallah. Siz getdikdən, həyatdan, fani kainatdan köçəkdikdən sonra da yer aləminə 10 dəfə gəlləm. Peygamber buyurdu, limə ya Cebrail? Gəlişinin səbəbi nə olur? Niyə gələrsən yer kürəsinə? Qalə ya Resulallah. Cənabı Cebrail aleyhisselam buyurdu, ya Resulallah, yer aləminə gələrəm və hər gəlişimdə də bir qiymətli şey aparıram. 10 dəfə gələr, təbii ki, nəticə itibarilə 10 dənə qiymətli şey bizim aramızdan aparar. Peygamber buyurur, ya Cebrail, o 10 qiymətli şey ki apararsan, onlar nədən ibarətdir? Buyurur, ya Resulallah, ilk dəfə gəlişimin səbəbi yer kürəsindən, planetindən Allahın rəhmətini çəkərəm. Baha, nəvzübillah, nəstəricübillah, ulu tanrım biz insanlarla şəxsi qərəzliyi var? Yox əsla. Niyə görə? İnsan günahı ardıcə edər. Ulu Tanrının yaradıcı bir qüvvə olduğunu dərk etməzsə, nə cənnət, nə cəhənnəm, nə xəbər, nə ətər, kim gəlib, kim gedib, dini ayinlərə bicanə yanaşarsa, Allahın rəhməti lazımsız olar, inanın. Biz özümüz səbəb olarıq. Bizim əməllərimiz nəticəsində Allahın rəhməti çəkilər. Allah buyurur, mənim bəndəm. Sən bir günah edirsən, mən o günahın üstünü örtürəm. Elə bir gün olmasın ki, bizlər günah etməyək. Amma inanın, gün ortada olan qardaşlarımız bilir, insanda gərək həya olsun. Əgər Allahdan çəkinmək, utanç hissi bizdə olsa, inanın, Allahın rəhməti yer üzündən çəkilməz. Allah rəhmət süfrəsin bu dünyaya açıb əzizlər. Rivayətdə var, mənim bəndəm, əgər sənin günahın ərşə belə dayanmış olsa, məndən bağışlamağını istəmən bağışlayaram. Allah rəhmət süfrəsini bu kainata bizlərə açıbsa, bizlər niyə görə Allahın rəhmətindən istifadə etməyək? Niyə görə özümüzü kənar verək? Axı Allah bizi ilə sonsuz rəhməti ilə davranır. Ya Peyğəmbər, ikinci dəfə yer aləminə gəldikdə, Ərfəul bərəkətə min vəkil ərf. Yer üzündən bərəkət aparıram. İnsan görərsən qazanır, amma ortada bir şey. Haradan gəlir, hara gedir bilməz. Biz insanlar özümüz elə bir ifadələr işlədirik ki, onların nəticəsində Allahın bərəkəti kəsilir. Allah Qur'an-ı Kerimdə buyurur ki, mənim bəndələrim, əgər mən sizə verdiyim neymətləri saymaq istəsəniz, sayıb qurtara bilməzsiniz. Əgər biz onun verdiyi neymətləri saymaqdan aciz isə, təbii ki, 100-100 onun şükürünü etməkdən də acizik. Əfsuslar, Allah istədiyi bəndəsini sınağa çəkər.
Xoş olsun o kəslərin halına ki, Ulu Tanrı insanı bu dünyada sınağa çəksin. Və həmişə də istədiyi bəndəsinin sınağa çəkməklə Allaha əqidəsinin etiraf etməsindən Allah xoşlanar. İstəyər ki, o sınağa daha da çətin bir ana məqama məruz qaldıqda Ulu Tanrının varlığına insan daha da yəqindən öz daxili hisslərini etiraf səmimi olaraq etiraf etsin. Amma əfsuslar, Allah Ulu Tanrı bizə bir qida, iki qida, bir neçə gün ardıcıl olaraq eyni qida qəbul etdikdə onun şükrünü etmək əvəzinə bizlər nə deyirik? Allah kəssin bu yaşayışı, belə yaşayış olar. Buyurur, ya Rəsulallah, ikinci dəfə yer aləminə gəldikdə yer aləmindən mən bərəkət aparıram. Az verəndə deyir, Allah kəssin bu yaşayışı, çox da verəndə həmişə namazı vaxtında qılırdım. Gəlir, gəlir deyə bir gün gecikdirirəm, iki gün, biraz vaxtından bir 5 dəqiqə, səhərsi gün bir 10 dəqiqə. Bəzən görsən, hətta namaz qəzaya gedir, heç insan heyf hisslənmir. Amma əvvəl-əvvəl görərdin, bir an belə vaxtını, azanın səsini eşidəndə canına lərzə gələrdi, titrətmə düşərdi ki, Allah məni dəvət edir, mən dərhal gedəm. Allahın sevgisinin məhəbbəti daima bizim yaddaşımızda olmalıdır. Əgər göz qırpımı belə, göz qırpımı bəlkə də çoxdur, ondan az belə, əgər Ulu Tanrının varlığı, o qüvvəsi ani belə anlam da bəlkə tez olaraq unudulsa, insan həlakətə doğru gedər. İnsan həlakətə doğru gedər. Ya Rasulallah! Üçüncü dəfə yer aləminə səndən sonra nazil olam. Allaha şükürlər olsun, burada əyləşənlər şuur, dərrakə, əqil sahibləridir. Buyurur, ya Rəsulallah, zaman gələr kişilərdən qeyrət götürürlər. Allah bizləri qorusun bu sınavdan imtihandan. Zahirən görkəmdə kişi olar. Kişi qeyrəti ilə tanınar, mərdliyi ilə, cömərdliyi ilə tanınar. Amma zaman gələr, ya Rəsulallah, kişilərdən qeyrət götürürlər. Biz özümüz məhcidə gəllik, özümə cavab deyəm, ailə yaddan çıxsın, yox ha? Hər bir ailə üzvümüzlə biz cəmiyyətə örnək olmalıyıq. Buyurur, ya Rəsulallah, zaman gələr, kişilərdən qeyrət götürürlər. Dördüncü dəfə yer aləminə gəldikdə, xanımlar, qadınlar nəyilə tanınar? İffəti ilə, isməti ilə, abri ilə, həyası ilə. Zaman gələr, ya Rəsulallah. Xanımlardan iffət, ismət, abır, həya götürürlər. Xanımdan abır, həya götürüldüyü kimi kişidən də qeyrət götürürlər ki, ilahi qanunun daşıyıcısına çevrilmir. Dost nəyi ilə tanınar, düzlüyü ilə tanınar. Buyurur, ya Rəsulallah, beşinci dəfə yer aləminə gəlişimin səbəbi bu olar. Dostlardan düzlük götürürlər. Deyər, Əli, sən mənim yeganə dostumsan, sənə canım qurban, malım qurban. Dal deyə keçəndə, deyə, Əlikdən pisi yoxdur, ən nifrət elədiyim insan budur. Ən pis insan budur. Odur ki, bəziləri deyir, ha? Əliyə canım qurban, malım qurban. Əlinin şiəsi binəmaz olmaz. Olsa desə ki, Əliyə canım qurban, onda iman olmaz. Yalandan ha, Əli deyilən Əliyə canım qurban. Vursuna qılma namaz, kefayda. Bəli, Allah cavab verər, amma inan ginən, bu yeri gəldi, Həzrət Əli Təşi Əliyin o bariz nümunəsidir, göstəricisidir. Rivayətdə var, Əbdullah ibn Məsud Peyğəmbərin dövründə çox narahat idi. Günlərin birisi gəldi hovlunaq, çox narahat olaraq ki, ya Rəsulallah, həqqi mənə göstər.
İsteyirəm ki, bir gözümdən pərdəni açasan, bir qeyb aləmin bəsirətimi açasan, mən bir haqqı görəm. Peyğəmbər dedi ki, Əbdullah ibn Məsud, ged evimizdə qapını aç, haqqı görəcəksən. Deyir, gəldim Peyğəmbərin evinə, qapını açdım, əlini səcdədə gördüm. Baha, Peyğəmbərdən soruşur, haqqı mənə göstər. Qapını açır, kimi görür? Həzrəti Əlini. İnanın, yüzə-yüz şiəlik fəxarət hissidir. Şiəlik haqqidir. Əgər ömrün boyu Allaha ibadət edəsən, Kəbə evini 100 kərə 100 dəfə ziyarət edəsən, əgər Əli məhəbbəti qəlbində olmasa, daha ömrün boyu Allaha ibadət edəsən, 100 dəfə Allah evi Kəbəni ziyarət edəsən, əgər Əli məhəbbəti qəlbində olmasa, od sənin evini yandırar, qəbirdə nalədən səsün ərşə dayanar. İnan cinən, Əli sevgisi, məhəbbəti bizlər üçün gərəkdir. Bu vaxtımız məhdud.